Rütubətli tropik meşələrdə bitən zəncəfil, Hind və Asiya mətbəxlərində ən populyar ingrediyentdir. Şəfalı xasələrə malik olan bu bitki uzun əsrlərdir ki, müalicəvi məqsədlərlə də istifadə edilir. Zəncəfilin tərkibində sağlamlıq üçün faydalı olan çoxsaylı maddələr var. Onlar ağrını yüngülləşdirir, həzm sisteminin işini yaxşılaşdırır, ürək bulanmanı aradan qaldırır və yaddaşı gücləndirir. Zəncəfilin ən çox istifadə olunan hissəsi köküdür, çünki zəngin faydalı xasələri məhz buradadır. Onu təzə, üyüdülmüş, qurudulmuş ədviyyat və yağ kimi istifadə etmək olar. Zəncəfil ağrını yüngülləşdirir. Georgia Universitetində aparılan tədqiqatların nəticələrinə görə, hər gün müəyyən miqdarda zəncəfil istifadəsi əzələlərdə ağrını 25% yüngülləşdirir. Zəncəfil xolesterin səviyyəsini azaldır. 45 gün ərzində davam edən və xolesterin səviyyəsinin yüksək olduğu 85 nəfərin iştirak etdiyi daha bir araşdırmada məlum olub ki, hər gün 3 qram toz halda zəncəfil istifadəsi qanda xolesterin səviyyəsini xeyli aşağı salır. Bundan başqa tədqiqatçılar ehtimal edir ki, bu ürək damar xəstəlikləri riskini də azalda bilər. Zəncəfil həzmi yaxşılaşdırır. Zəncəfildən mədə bağırsaqda yaranmış qıcığı aradan qaldıran fenol birləşmələri var. Bundan başqa onlar tüpürcə istehsalını artırır və beləliklə yediklərimizin bağırsaqlara düşməsini asanlaşdırır. 24 sağlam insanın iştirak etdiyi tədqiqat göstərib ki, yeməkdən qabaq 1-2 qram zəncəfil tozu istehlakı mədə boşaldılmasını sürətləndirir. Bununla mədə pozğunluğu problemi 50% azalır. Çinlilər zəncəfili mədə və qarın ağrılarında, ishalda, soyuqlamada və revmatizm xəstəliklərində istifadə edirlər. Zəncəfil iltihabla mübarizə aparır. Osteoartroz oynaqlarda şiddətli ağrılar yaradan xəstəlikdir. Bu yaxınlarda oynaq ağrılarından əziyyət çəkən 247 nəfərin iştirak etdiyi araşdırmada məlum olub ki, zəncəfildən istifadə edən insanların dərmanlara daha az ehtiyacı olub. Bu isə ağrını xeyli azaldıb. Zəncəfil beyin funksiyasını yaxşılaşdırır. Stres və xroniki iltihab qocalmanı xeyli sürətləndirir. Onlar çoxsaylı yaş kognitivlərinin pozulmasına gətirib çıxarır. Məsələn, Alzheimer xəstəliyi kimi. Araşdırmalar göstərib ki, zəncəfilin tərkibindəki antioksidantlar və bioloji aktiv birləşmələr baş beyində olan iltihablara qarşı güclü reaksiya göstərir. Orta yaşlı 60 qadının üzərində aparılan bir araşdırma göstərib ki, zəncəfil ekstraktı yaddaşı yaxşılaşdırır. Bu isə o deməkdir ki, beyin sağlamlığına müxtəlif üsullarla kömək edir. Zəncəfil ürək bulanmanı aradan qaldırır. Zəncəfil çayı içmək və ya çiy zəncəfil yemək ürək bulanma üçün effektiv vasitədir. Xüsusilə də xərçəngin müalicəsində hamiləlik və səhərlər ürək bulanmanı aradan qaldırır. 1278 hamilə qadının iştirak etdiyi 12 araşdırmanın nəticələrinə görə 1 və ya 1,5 qram zəncəfil ürək bulanmanı xeyli azaldır. Zəncəfil ürək xəstəlikləri riskini azaldır. Qanda şəkərin səviyyəsinin yüksək olması ürək damar xəstəlikləri riskinin əsas amilidir. İkinci tip şəkərli diabetli xəstələrin iştirak etdiyi araşdırma isə göstərib ki, hər gün 2 qram toz halda zəncəfil istifadəsi ürək xəstəlikləri riskini və qanda şəkərin səviyyəsini ən azı 10% aşağı salır. Zəncəfil antixərçəng xüsusiyyətlərə malikdir. Zəncəfilin tərkibində xərçəngin potensial alternativ müalicə metodu kimi çoxsaylı tədqiqatların predmeti olan gingerol maddəsi var. Bir araşdırma göstərib ki, gündəlik 2 qram zəncəfil cövhəri istifadəsi yoğun bağırsaqda iltihab proseslərini azaldır və çürməsinin qarşısını alır. Zəncəfil soyuqdəymənin müalicəsində də faydalıdır. Soyuqdəymənin yaxınlaşdığını hiss edərkən, zəncəfilli çay dəmləmək faydalıdır. Zəncəfilin tərkibində virus əleyhinə komponentlər və infeksiya ilə mübarizədə yardım edən efir yağlar var. Aparılan araşdırmalarda zəncəfil cövhəri qəbul edənlər bildiriblər ki, qəbulun səhəri günü özlərini gümrah və güclü hiss ediblər.